Dostlar, hər vaxtınız xeyir olsun sizə. Xırdalan şəhərinin tam mərkəzində köhnə bazarlar üzbəüz kristal bir yaşayış kompleksində belə bir gözəl kompleksdə iki otağa düzəlmə tam əşyalı mənzil çəkib göstərəcəm. Videonu sona qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd olunacaq. Olduq mənzilimizə, bura mənzilimizin giriş koridor hissəsi. Mənzilimiz qeyd etdiyim kimi iki otağa düzəlmə mənzildir. Tam əşyalı satılır, tərtəmiz mənzildir. Bura mənzilimizin qonaq otağı və mətbəx hissəsidir. 45 kvadratdır ümumi sahəsi, 16 mərtəbəli yeni tikili binanın yerləşir 8-ci mərtəbəsində. Orta mərtəbədir, orta blokdur, mənzil də orta mənzildir. Bu hissədə yerləşir yataq otağı, yataq otağından da balkona çıxış. Qiymət 89 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub. Əlaqə nömrələrimizdə əlaqə saxlayın, gəlin baxın.